UNESCO-nun sifarişi ilə Azərbaycan dənizçilərinin xatirəsinə ucaldılan abidənin açılışı 2021-ci ildə olub. Əsərin müəllifləri xalq rəssamları Səlhab Məmmədov və Əli İbadullayevdir. Əsərin memarı isə əməkdar memar Elxan Əsədovdur. İndi isə ekskursiyamızı dünyanın ilk tanker muzeyi olan Suraxanı gəmisində davam edəcəyik. Buyurun, gedək uşaqlar. On 19-cu əsrdə Bakıda qara qızılın hasilatının artması ilə əlaqədar neft və neft məhsullarının daşınması vacib məsələyə çevrilir. Məhz bundan sonra Xəzərdə gəmiçiliyin əsasları qoyulur. 1858-ci ilin 21 mayında, yəni düz 165 il öncə Azərbaycan-Xəzər dəniz gəmiçiliyinin sələfi Qafqaz və Merkuri Səhmdar Cəmiyyətinin əsası qoyulur. Qürurla deyə bilərik ki, indi Azərbaycan-Xəzər dəniz gəmiçiliyi Cənubi Qafqazın ən qədim şirkətidir. İndi isə gəlin keçək içəri, tanış olaq. Buyurun. ASKO-nun Suraxanı Gəmi Muzeyi milli dənizçilik tariximizin güzgüsüdür. Bu güzgüdə Azərbaycan-Xəzər dəniz gəmiçiliyinin bütün şərəfli tarixi əks olunur. İkinci Dünya müharibəsi zamanı faşizm üzərindəki qələbədə Bakı neftinin rolu heç kimə sir deyil. Bu müharibədə Sovet İttifaqının sərf etdiyi neftin 80%-i məhz Bakıdan, Xəzər dəniz gəmiçiliyi tərəfindən daşınırdı. 1949-cu ildə SSR-in Neft Sənayesi Nazirliyinin əmri ilə Azərbaycanda üzən vasitələr idarəsi yaradıldı. Xəzər dəniz neft donanmasının əsası isə məhz bu tarixdən başlayır və neft daşları kimi nəhəng layihənin inşası və sonrakı istismarında Xəzər dənizçilərinin əməyi əvəz olunmazdı. Ötən əsrin 70-ci illəri isə milli gəmiçiliyimizin intibah dövrü hesab olunur. Həmin illərdə Respublikaya xalqımızın ümumilli lideri Heydər Əliyev rəhbərlik edirdi. Bu illərdə Xəzər dəniz gəmiçiliyi idarəsi də, neft donanması da yüksək irəliləşir. Deyəsən, itmisən gəmidə, hı? Hə. Narahat olma. Gedək məndən. Tarixi bilmək vacibdir. Çünki səndən əvvəl olanlarla maraqlanmasan, irəlini də görə bilməzsən. Kör pişiklər kimi dərdivara dəyərsən. Ona görə elmə, biliyə nə qədər sən atacaqsansa, bir o qədər də vətənə, xalqına faydalı insan olarsan. Mən bu tarixi bilirəm. 20 yanvar 1990-cı ildə bizim dənizçilər Sovet hərbiçilərinə etiraz olaraq 100-dən çox gəmi ilə Bakı buxtasını bağlamışdılar. O gəmilərdən verilən SOS siqnalı sayəsində bütün dünya qətliamdan xəbər tutmuşdu. Bərəkallah. Bu haqda filmlər də var. Kitablar da oxumuşam. Bəs bu gəmi haqqında necə? Bir şey bilirsən? Bəli, Zoroastr. Dünyada ilk neft daşıyan tanker. Xəzərdə üzüb. İlkdir, ilk. Xəzərimiz elə bir neyi qədimdən birincilər dənizi olub. Nə balaca gəmidir. Balacadır. Amma bu balaca vaxtıyla çox böyük bir əməli ilə bütün Rus imperiyasına səs alıb. Nə səs? 1909-cu ildə Çar Rusiyasının Araz hərbi gəmisi Bakı buxtasında saya oturur. Bütün Bakı qarnizonu təlaşa düşür. Düz bir həftə. Nə qədər əlləşsələr də, çalışsalar da gəmini qaldıra bilmirlər. Хватит, хватит, господа, нести всю эту ересь. По вашей милости, уже неделю как не можем вытащить этот корабль. Ваше превосходительство, мы делаем все, что в наших силах.
Мы задействовали лучших специалистов. Ваше превосходительство. Аракс не маленький корабль, и он почти по пояс в грунте. И... Разрешите? Должен вас предупредить, господа, что если до конца этой недели корабль не вернется на боевое дежурство, вам придется проститься с вашими должностями и исключительными регалиями. Разрешите обратиться, ваше превосходительство? Обращайтесь. Говорят, здесь местный знаток имеется. Что за знаток? Капитан небольшого судна. По словам очевидцев, бухту знает наизусть. Немедля доставить его ко мне. Admiral sizin dili bilmir. Tercüme ben edeceğim. Fərqi görürsən. Hə. Təsəvvür elə. O yedək gəmisi gəlib ki, mən o boyda Arazı qaldıracağım. Шутить изволит? Никак нет. Мы можем задействовать всю флотилию в помощи. Biz size Çexlu gemi kömək verebilirik. Ehtiyac yoxdur. Eynən hadisədən agahım. Он говорит, что все знает, O bölüm yetərdi. что корабли Ama- нужны. И- Zat hallərinin qolu ilə bir kağız lazımdır. Ну, ему Gərək ki, bütün matros zabit heyəti əmrimə tabi olsun. офицеры беспрекословно выполняли его приказы. Ваше превосходительство, вы хотите, чтобы мы подчинялись приказам капитана гражданского судна? Спросите его, как он собирается это сделать. Siz bunu necə edeceksiniz? Oynadı, oynadı. Я затрудняюсь перевести это. Ваше превосходительство. Насколько это верно довериться человеку, который, собственно, сам не знает, как это сделать? А у вас есть иные предложения? Arazı çıxarmaq qəliz məsələ idi. Amma Bakı buxtasından xəbəri olan bilirdi ki, gəminin suya oturduğu yerdə qayalıq yoxdur. Deməli, gəminin dibi yumşaqdır. Əvvəl lövbərləri biraz qıraqda suya atmaq lazım idi. Sonra arxasına qoşulub sağa, sola hərəkətlərlə gəmini yerində yüngülcə oynatmaq lazım idi. Nobelin pərləri işlədikcə dalğalar yaranır. O dalğalar Arazın altındakı qumu qazmağa başlayır. Hardasa 5-10 saatdan sonra gəmini yerində yerlətmək mümkün olur. Düz 18 saatdan sonra gəmi saydan çıxır. Мы благодарим вас за помощь. Вы оказали нам неоценимую услугу. Teşekkür ederik. Biz size minnettarız. И в знак благодарности из казны Его Императорского Величества вам выделено 100 золотых червонцев, и мы имеем честь сегодня вручить их вам. Buna göre biz size 100 kızıl çervon, Başa düşdüm. Əvvəla, İmperator Əla Həzrətlərinə və sizə minnətdaram. Sağ olun ki, mənim və heyətimin əziyyətinə qiymət verirsiniz. он благодарит его императорское величество и лично вас за то, что его старания были оценены. Amma datarları, mən 30 ildir ki, bu beni sularda üzürəm. 30 лет. Dəniz evimdir. И море для него как дом. Heç bir ləli cəvahirata dəyişməm. Bircə dənizçi diplomunu. Onu istərəm.
И он просит диплом моряка вместо денег. Ваше превосходительство, это переходит все границы. Диплом без образования. Помолчали бы, господа. Этот необразованный моряк сделал то, что не смогли сделать все образованные офицеры флотилии. Переведите ему, у него будет диплом. Слово офицера. Sizdə diplom olacaq. Verdilər diplomu? Buyurun uşaqlar, buyurun, keçin. Deməli, uşaqlar, muzeyimizin bu hissəsi 20-ci əsrin birinci yarısına aiddir. Gördüyünüz bu interaktiv milli gəmiçiliyimizin 165 illik tarixini yazan əfsanəvi dənizçilərimizə həsr olunub. Deməli, 1909-cu ildə sadə dənizçi olan Hacı Vahab təhsilsiz olmasına baxmayaraq böyük məharət nümayiş etdirdiyi üçün Rusiya Dəniz Akademiyasının diplomuna layiq görülür. Bu isə həmin diplomdur. İndi isə gəlin keçək, sizi maketlərlə tanış edeyim. Buyurun. İnsan gərək öz əməllərinə görə heç vaxt heç kimin qarşısında xəcalət çəkməsin. Əksinə, qoy sənin adın çəkiləndə desinlər ki, Allah ona rəhmət eləsin. Bərəkallah, adımızı uca elədi. Xoşbəxt olmaq bir arzudur ki, ruhun şad olması ilə ölçülər. Qafqaz və Merkuridən başlayan 3 əsrlik bir yolda bu əzəmətli müasirliyə sıçrayışı görmək xoşbəxtlik deyilmi? Vətənə, ölkəyə yeni nəfəs verən, onu dirçəldən rəhbərin olması xoşbəxtlik deyilmi? Biz bir gəmini qaldıra bildik. O bütün Azərbaycanı. Özü də elə bir zirvələrə yüksəltdi ki, indi Xəzərdən rahatca boylanıb uzaq dənizlərə, okeanlara baxa bilirik. Onun vəsiyyətini yerinə yetirən evladının sayəsində uzaq səfərlərə göndərdiyimiz Qarabağ, Şuşa, Zəngəzur tankerlərimizi görmək 10 illiklər öncə kiçik bir gəmiçilik idarəsinin bugün dünya səviyyəsində güclü, beynəlxalq şirkətə çevrilməsini, 170 ölkədə tanınan diploma sahib kursantlarımızı, müasir, nəhəng gəmiləri idarə edən görmək, 165 il dənizçi olmaq sevgisi ilə yaşayanları yetişdirmək, bu qüruru hiss etmək xoşbəxtlik deyilmi? Biz peşəmizi dövlətçilik naminə, gələcəyimiz naminə sevdik və sevdirdik. Biz dalğaları yardıq, dənizi ram etdik ki, siz sakit sularda, aydın səma altında üzəsiz. Bugün siz xoşbəxtsiz. Bizim ruhumuz da xoşbəxtdir. Gördüm burada görünələr, yaşıl bağlar, dərələr, könlüm burada dincələr. Xəzərin sahili
Çay!